Sıkmasın. Ya ben sana var için bir de silkelenmişim. Bir sen kardeş. Sağ Bir ol. de eleyim. Allah seni var eylesin. Allah seni sevinen məqsədinə çatdırsın. Kardeş elə hem de ben de senin kim bir fikirdeyim. Böyle benim yaşayışımda Yusuf'a da kursu, Qulu da kursu. Böyle de yani kimin de samliyin var birbaşa Asobiya çıksın maraqlansın. Gel de bəydən Aysaf var çıksın ona maraqlansın. Bunlar benim adım ve adıma kursular. Ay kardeş. Eşidirsən mi Qulu kəsəyəm? Eşkilen daha net sen Ha. eşkilen de. Və dünənləri bu Anar var ya bu 33-cü xatada Anar Şəmkirli. Ha. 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 O dedi ki Firdovsi danışmışam. Ha. Firdovsi deyir ki mən özümdən savayı avara tanımıram. Dedim dayan. Dayandı. Dedim bəs Firdovsi danışanda dedim mi ki ay Firdovsi qaqa buna birbaşa Yusuf'a qulu kursu. Quluya da buradan çıxıb Anar'ın özü. Anar elə qulu deyib ki elə mən də onu görürəm orada. Elə onu Allah tanını sağ eləsin. Cəmilə yaxşılarım. Dedi ki bu sözü eşidəndən sonra Ali. Firdovsi dedi Ha. eşidirsən vay qaqa. Deyir bu Firdovsi Dostlar. bu kupleti eşidəndən sonra deyib ki mən qalada özümdən savayı avara tanımıram. Deyib sən Ha. qaqa sən bu sözü. Demiş ama demişim. Sen tanımsan ben avara kim gaga? Yok, sen 1 yıl 4 aydı bu türmedesin ha. Kim? Ben 1 yıl 4 aydır duyuyorum. Ben bir ay yarımdır buradayım. Bir ay yarımdır buradasın. Her Ay, neyse. ay. Neynemsen bu vakte kadar burada? Bu vakte kadar ne inemişim? Sen Hadi. bağlı yerde sen etap gelirsen. Sen inşallah Sesin Padrovnu gırla maraqlamazsın. gırla geldi. Ne tarih? Sesin gırla gırla geldi. Deyince danışmıştım. Quzu kəsərəm, sən indi eşidirsən belə padrovnu, maraqlan məni, sən bilərsən mən nə qarmışam, çöldə də, tərdə də. Yok, şimdi kulağa çölde olmağından tabi var. Mənim dostumdu, kardeşimdi. Ya Rusya'da bir sürekli. tabi bizim de qazanmıdır, Ha. eşidirsən sən şeylə, Yok, maskeyle kontrast eləyərəm. indi Ama... sana diyorum. Ay yetim, bir tane kulağa açma. Burada vəziyyəti mən düzüb qoşmuşam. Sən yox, bir. Ay kardeş. İkincisi, burada kim nəyə baxabilir? Mən onu deyirəm. Ay Sən kardeş Samad yo Dayatını yo götürsən yo sen ora. ay kardeş yo sen orada düzgün eləmisən axı. Bunu oğru deyir ki sen oradasın. Eşidirsən Bunu orada deyir ki oğru sen mən. oradasın. Eşidirsən mi? Oğru kime deyir, denirsən? Quluya. Qulunu mən oğru kimi tanımıram. Ay qulun oğru kimi tanımayan qəhb olar. Bak sen o sözüne göre var ha. Ay Sen sen ağzını topla. kıracağım ben. Sen Sen ağzını eşidirsən kıracağım. Ben qulu tatlı qulun hiç oğru sevmirim. kimi. Yüzüme fazla Ay ettiremem. eşidirsən.